Bir dakika, deyirlər ki, siz deyirsiniz ki, bəs qəbir olan yer namaz qılmaq olmaz. Deyirəm, özünüz gedirsinizsə, məscidinə babiyə, orada Peyğəmbər qəbri var, yanında Ömərin, yanında Bakır. Deyir, orada namaz qılırsınız. Deyir, onu deyir, onlar deyir sizə, amma deyir, biz gedir, deyir, min məsumağın yanında namaz qılırdı qəbrin yanında və hatta ki, hansı deyir, seyhdərin qəbri. Qiyas edədir. Yəni, deyir ki, yəni, bu, bizimki deyir, Salim ofisinin salidir, deyir. Bax, məsələn, bəzi şeylər var, məsələn, misal deyim. Başa düşmək üçün, onu başa düşsən, o da başa düşəcəksən yaxşı. Birincisi, Peyğəmbər sallallahu aleyhi və səlləmin. Bu cavab İbn-i Teymiyyə Rəhməllahın cavabıdır. Şeyx Albani də bunu kitablarının birində qeyd edir. Birincisi, sən kimsən bir məsciddə, əsr namazından sonra və ya günəşin batmasına 20 dəqiqə yarım saat qalıb. O, kərahət vaxtı olan zamanda kimsən məsciddə. Burada iki məsələ var. Bir, Allah Rasulü o vaxt namaz qılmaq qadağanlayıb. İkinci, əmirləyib ki, məscidə girdin, iki rükət namaz qılmamış oturmaq. Neyəcəksən? Burada həm əmir var, yəni belə deyək də, həm fəzilət var, həm də ki, qadağan. Və başqa bir misal deyim. Bundan da yaxşı misal. Məsələn, hacət namazı, istixara. Nəsə bir iş çıxıb. İstəyirsən, iki rükət namaz qılasan. Həmin işin də çıxma vaxtı, həmin dediyim kərahət vaxtıdır. Sən baxırsan ki, qadağana görə tərkliyim, tərk eləsəm, vaxt getdi. Bu vaxtı qılmalıyam. Tutaq ki, 15 dəqiqədən sonra işə getsəm. Həmin iş həll olunmalıdır, aleyhissalam. Həmin iş həll olunmalıdır 15 dəqiqəyə. Sən bu 15 dəqiqədə, bu yarım saat içərisində istixarən qılmalısın. Aydındır. Ona qədər alimlər deyib ki, bu halda sən neyini içəksən? İstixarən qılacaqsan, yoxsan qılmayacaqsan. İstixarən qılacaqsan. Baxma ki, qadağan var, istixarən qılırsan. Niyə qədər? Çünki sən qılmasan, o fəzilətdən məhrum olursan. Və ya çox insanlar var. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm məsciddi. Misala indi yaxşı başa düşəcəksən. Birincisi, Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidini bir mövzumla müqayisə eləmək olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidi barədə olan fəzilət, hər hansı bir məscid barədə var, yəni haram şərfi Məkkəni çıxıram, Məsul Aqsanı çıxıram, üç məsciddir, hansı ki fəzilət gəlir. Deməli, burada fəzilət var, bir də ki, qəbir olan məsciddə namazın qılınmasına dair qadağan var. Qadağan olsa da, fəzilət əldə itməsin deyənə qılırsan. Başa düşdü? Bu biraz geniş məsələdir. Fəzilət əldən itməsin deyənə qılırsan. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidində olan fəzilət heç bir məsciddə yoxdur. Demək istədiyim nədir? O fəzilət, o fəzilət. Allah Rəsulünün məscidini istisna edir. Və belə deyim. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yalnız üç məscidi ziyarət üçün səfərə çıxa bilərsən. Bu hökum qiyamətəcən sabitdir ya yox? Qiyamətəcən sabit olduğuna görə, aydındır, Allah Rasulunun məsli bu hökumdən kənara çıxır. Bu bir cavab. İkinci cavab. O kifayətdir ya. Fəqət ola bizim bəzi adamlar var, elmi şeyi başa düşmür və qəbul eləmək istəyir. İkinci cavab odur ki, və fəhmi çatmır ona. Əslində, Peyğəmbər sallallahu aleyhi və səlləmin məsli, qəbri, məscidin içində deyil, o mənada ki, məscidin qırağındadır. Yəni, məsələn, kim həcdə olub? Burada kim həcdə olub? Bilirsən, Allah Rəsulun, deməli, qəbrin qabağından keçən kimi çölə çıxırsan, çıxmırsan. Deməli, düz qırağdadır. Qırağdadır. Və çərçivə içərisindədir, yəni, məsciddən ayrıdır. Ona qədər Şeyx Albani demişdi ki, hətta məsləhət vermişdi ki, hətta yaxşıdır ki, bir dənə divarla ayrılsın, təmiz. Yəni, hər bir halda, onu deyən, o şübhəni, gök şübhədir, ortaya atan adam da bilir ki, heç bir məscid Allah Rasulunun məscidinə müqayisə edilmir. Və Allah Rasulunun və heç kəs orada gedib qəbrin yanına namaz qılmır. O tam bağlı yerdədir və burada başqa bir cavab da var. Burada başqa bir şey də var. Məscid qəbirin içərisində, qəbir məscidin içərisində olmuyor. Fəqət
Qəbir evin içərisində olur. Hələ ev indi də elə evdir. Fəqət məscid böyüyüb, o ev qalıb məscidin qırağında bir küncdə. O yenə də həmin evdir, Ayşənin evidir. Bu hara? Məsələn, bir heybət. Tutaq ki, sən 3 dənə, 4 dənə qəbir, hətta onları lotqana gətirənləri də ora basdırıblar. Və məhz həmin qəbirlər üçün bir dənə məscid tikəsən, qəbirlər də düz ortada. O hara? Ağıl sahibini müqayisə eləyə. Hətta nə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm məscidi? Hətta əhl-i sünnənin fikrini deyirəm mən. Burada fərq var. Məsələn, bir məsciddir, məscid olaraq tikilib, qəbirsiz. Sonradan o məscidin içinə qəbir salınıb. O məsciddə namaz qılmaq haram deyil, amma məkruhdur. Xasətən, xüsusən də başqa məscid olu olar. Amma bir də var, məscid olmayıb, qəbir olub. Sonradan məscidi tikiblərsə, o haramdır. Fikir ver, hətta Allah Rəsulun məscidini qoydum qırağa, hətta adi iki məscid. Səbəb, çünki o məscid ki, məscid olaraq tikilib, o məscidin təməli təqva üzərində qurulub. Sonradan kimsə gəlib qəbir salıbsa, o məscidi məscid hökmündən düşürməyib. Hökm əsl üzərində, əsildə nədir? Məscid Allah üçün tikilib. Amma bir də var ki, qəbir bir heybətdəki kimi. Orada haramdır, qəti, yəni əhl-i sünnə fikrində qəti, yəni haramdır, qılınsa batildir və tövbə tələb eləyir. Çünki qəbir olub, qəbirin üzərində məscid tikilib. Məscid sırf qəbirləri görə tikilib, təməli ona görə atılır. Yəni, aydındır, hətta Allah Rəsulü məscidini qoy qıraq, ha. Hətta adi iki məscid arasında fərq var. Ona görə hökm əsl üzərində qoyulur. Bu məscid hansı əsl üzərində tikilib, niyyət nə? Çünki əməllər niyyətlərə görədir. Bu məscid hansı niyyətlə tikilib, bu məscid hansı niyyətlə tikilib. Hətta əhl-i sünnə burada fərq qoyur. Amma ki, o dəlil Kəhf surəsində, o dəlil onların öz əleyhlərinə dəlildir. Fəqət o ayə dəlildir ki, və ya onların o ayəni dəlil gətirmələri dəlildir ki, onlar necə acizdirlər. Necə acizdirlər tövhidin qarşısında və o ayəni onların dəlil gətirmələri onların halının ən gözəl şahididir. Məsələn, Birincisi, qəbir, yəni o qəbirlər ki, var idi, qəbirlər dağın üstündə idi, yoxsa mağaranın içində? Mağaranın içində idi. Onlar məscidi harada tikmək istəyirdilər? Üstündə. Heç əlaqəsi yoxdur bu bir. Amma tikmədilər. Qulaq az. İkincisi, tikmək istəyənlər, orada iki dəstə mübahisə edir. Tikmək istəyənlər kafirlər idi, yoxsa möminlər? Kafirlər idi, yoxsa möminlər? Aç Tabardin təfsirini, iki dənə rəy gəlir. Bəzi təfsirçilər deyir ki, hətta sələfdən, sahabi və tabinlər, onlar kafirlər idi. Tikmək istəyənlər qəbirə ibadət edən müşriklər idi. Sən onların əməlini dəlil gətirirsən. Üçüncüsü və ən gözəl rəd, onu tikmək istəyənlər müsəlmanlar idi, xristiyanlar. Xristiyanlar? Xristiyanlar olub da. Başa düşmədim, xristiyanların şəriəti sənin üçün dəlildir. Xristiyanın şəriəti sənin üçün dəlil ola bilər o zaman ki, sənin şəriətin onu təsdiqləsə. Sənin şəriətin gəlib o qadağan deyib. Necə ki, Allah Rəsulü onsuz da xəbər verir. Biz o ayı olmasa da, Peyğəmbər s.ə.v deyib, Allah lənət eləsin yahudiləri və xristiyanlara ki, içlərində bir Peyğəmbər və bir salih öldü mü, üzərində nə tikərlər? Məscid, ayəni xatırla. Ölən kimi nə tikərlər? Məscid. Və Allah Rəsulü nə dedi? Allahın lənəti üzərlərinə olsun. Sən Allahın lənəti üzərlərinə olan və lənətli bir əməl edən qövmün əməlini dəlil getirirsən. Kimlərdən? Xristiyanlardan. Haçandan İslam şəriəti üçün xristiyanın əməli dəlil olur.